Erməni təxribatı nəticəsində Azərbaycanda ölən və yaralanan mülki vətəndaşların sayı açıqlanıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin məlumatında qeyd olunub. Bildirilib ki, sentyabrın 27-dən hazırki vaxta dək ermənilərin yaşayış məntəqələrini atəşə tutması nəticəsində 61 mülki şəxs həlak olub, 291 nəfər yaralanıb. Eyni zamanda 382 mülki obyekt, 90 yararsız vəziyyətə düşmüş çox mənzilli yaşayış binası və 1941 yaşayış evi yararsız vəziyyətə düşüb.